Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bugün Azərbaycan Prezidenti İlham Əliyevin 61 yaşı tamam olur. İlham Heydəroğlu Əliyev 1961-ci il dekabrın 24-də Bakı şəhərində anadan olub. 1967-1977-ci illərdə Bakı şəhərində 6 saylı orta məktəbdə təhsil alıb. 1977-1982-ci illərdə Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutunu bitirdikdən sonra 1982-ci ildə həmin institutun aspiranturasına daxil olub. 1985-ci ildə dissertasiya müdafiə edərək tarix elmləri namizədi elmi dərəcəsini alıb və 1985-1990-cı illərdə Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutunun müəllimi olub. İlham Əliyev 2003-cü il oktyabrın 15-də Azərbaycan Respublikasının prezidenti seçilib. Prezident seçkisində seçicilərin 76%-dən çoxu İlham Əliyevin lehinə səs verib. Azərbaycan, Rus, İngiliz, Fransız və Türk dillərini bilir. Evlidir. 3 övladı, 5 nəvəsi var. Prezident İlham Əliyevi doğum günü münasibətilə təbrik edir. Ona fəaliyyətində uğurlar, möhkəm can sağlığı arzulayıram.